Əməkdar artist Cavanşir Məmmədov dünyasında dəyişib. Qafqaz İnfo-nun axşamazda istinadən məlumatına görə, müğənni bugün 70 yaşında qəfil ürək tutmadan vəfat edib. Xəbəri saytı onun duet ortağı Firuzə İbadova təsdiqləyib. Qeyd edək ki, Cavanşir Məmmədov 1954-cü ildə musiqiçi ailəsində anadan olub. O sənətə gəldiyi ilk vaxtlardan qarmon ifaçısı olsa da, sonradan müğənnilik etməyə başlayıb. Cavanşir Məmmədov 2005-ci ildə Əməkdar artist fəxrinə layiq görülüb. Təbibdən Qafqaz İnfoya bildirilib ki, əməkdar artist Cavanşir Məmmədovla bağlı 24.2024-cü il tarixində saat 12:03-də Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzinə çağırış daxil olub. Saat 12:15-də təcili yardım briqadası çağırış ünvanına cəlb olunub. Ünvanda həkimə qədər ölüm qeydə alınıb.